1992-ci ilin mayın 18-də işğal edilən Laçın rayonu indi Azərbaycanın tam nəzarətindədir. Laçın həm Ermənistanla, həm də Şuşa, Hadruud, Qubadlı ilə həmsərhəd olan strateji rayonlarımızdan biridir. Laçının həm də əsas xüsusiyyəti ondan ibarətdir ki, 92-ci ildə Ermənistanın Qarabağə daxil olması məhz Laçında yerləşən koridor sayəsində idi. Ona görə də Laçın rayonu hər iki münaqişə tərəfi üçün ciddi bir əhəmiyyət daşıyırdı. Bu sözləri hərbi ekspert Ədalət Verdiyev deyib. Mən şəxsən 92-ci illərdən baş verən əməliyyatların iştirakçısı olmuşam. Kəlbəcər Ağdərə Kəlbəcər istiqamətindən başlayan hücum əməliyyatlarında 45 nəfərlik bir heyətlə oktyabr ayının 4-dən 7-sinə qədər biz təkrar olaraq Laçın rayonunun məhz bu koridorunun yerləşdiyi sus kəndlə arasında nəzarəti bərpa etmişik və O, bu koridora nəzarəti 3 gün ərzində 45 nəfərlə saxlamışıq. Əfəssuslar olsun ki, həmin döyüşlərdə bizim ehtiyat qüvvələrinin həmin əraziyə yaxınlaşmaması həmin 45 nəfərdən 11 nəfərin yaralanması və 4 nəfərin itkin düşməsi ilə nəticələndi. Sonunda isə arxadakı Qızılca kəndinin erməni işğalçıları tərəfindən işğal olunması, yəni alın alına baxmayaraq ki, onlar 4 4 ədəd zirehli texnika, o cümlədən əlavə olaraq 6 ədəd BMP ilə təchiz olunmalarına baxmayaraq, alın alına 45 Azərbaycan əskərinin, hansı ki Azərbaycan ordusunun iş çağırışçıları idi, hamısı gənc 18 yaşındalardı. Həmin ərazidən daxil ola bilmədilər. Bizim az sayımızdan istifadə edib Lotən tili belə deyək, tele qülləsinin arxasından hərələnərək arxamızda boş olan Qızılca kəndini işğal etməklə bizim arxa yeganə çəkilmək mümkün olan yolumuzu da zəbt etdilər. Kömək almayan qüvvələrin təbii ki 28 nəfərlə biz 11 nəfər yaralını 10 kilometrə yaxın əraziyə geri daşmalı olduq. Çünki biz həmin əraziyə gələrkən Qosas kəndindən sonra geri çəkilən Erməni düşməninə dayanmağa imkan vermədik. Həmin 45 ildən fərqlə onları izləyib 2 gün ərzində əlavə 6 kəndə e, belə deyək 18 yaşlı gənclərlə silahlanmamız da kifayət qədər məhdud idi. Ədalət verdiyib. Həmçinin deyir ki, 44 günlük Vətən müharibəsi zamanı Azərbaycan ordusu daha geniş miqyasda Laçın rayonu ərazisində qəhrəmanlıqdırmoyunəsi göstərdi. Bu gün Laçında Müzəffər Əli başkomandan tərəfindən qaldırılan üçrəngli bayrağımız qürurla dalğalanır. Artıq Laçın tam tam Azərbaycanın nəzarətindədir. Ümumiyyətlə Laçının e, belə deyək e, Ermənistan ilə e, mövcud olan sərhədləri daxilində baş verən proseslər Azərbaycan ordusunun e, hesablanmış, doğru hesablanmış addımlarının nəticəsi etibarı ilə artıq tam bərpa olunmaqdadır. Yaxın gələcəkdə bu sərhədlərin bərpa olunması, demarkasiya proseslərinin başa çat, başa çatması ilə Azərbaycanın suveren sərhədlərinin tam, belə deyək, demarkasiyasının başa çatmasına, dolayısıyla müstəqilliyimizin, suverenliyimizin bir daha dünyaya nümayiş olunması ilə nəticələnəcək. Burada döyüşlər kifayət qədər intensiv bir tempdə davam eləyir. Düşmən də çox yaxşanlıyırdı ki, artıq <coughs> Ermənistandan Qarabağ'a çəkilən yeni yolların Kəlbəzərdəki Murov yüksəkliyi və Madaqizin alınması ilə nəzarət altına götürülməsi Laçın dəhlizini Ermənistan üçün sonuncu və yeganə variant kimi əlaqə vasitəsini təmin edirdi. Buna görə də Ermənilər burada həm Cəbrayıldan sonra həm Bala Sultanın istiqamətində, həm Həkəri çayı, Həkəri kəndinin istiqamətində, həm Güləbirt kəndində kifayət qədər ciddi müqavimət göstərməklə bu mövqelərdən əl çəkməyin artıq ə, belə deyək, Ermənistanın sonuncu nəfəs borusunun Laçın dəhlizinin bağlanması ilə nəticələnəcəyini bilirdi. Lakin müzəffər ordumuz başda ali baş komandan və general heyətimiz olmaqla Bu əraziləri bax gördüyümüz bu dağları bir göz qırpımında aşaraq düşmənin baxmayaraq ki bizim də bu ərazilərə girmək üçün yalnız bir yolumuz vardı hansı ki biz gəldik o yolun daim atəş altında saxlanılmasına baxmayaraq bu ərazilərə daxil oldular. Bəli itkilərimiz oldu, yaralılarımız oldu, lakin nəticəmiz bütün bu itkilərimizi də bir növ belə deyə əsaslandırmış oldu. Adalet Verdiyev həm də qeyd etdi ki, biz bu dağlara, bu təbiətə müzəffər ordumuzun sayəsində gəldik. Artıq Laçın bizimdir və biz bu strateji əhəmiyyət daşıyan ərazidən bütün bölgəyə tam nəzarət edirik.